Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Xarkovda ağır döyüşlər gedir. Konkret az APA-ya istinadən xəbər verir ki, bunu Ukrayna-Azərbaycan Dostluq Cəmiyyətinin sədri Murad Ömərov deyib. Ömərov bildirib ki, ilkin məlumata görə ruslar Xarkovun kənarında 5 kilometrliyindədirlər. Xarkovun bir girişindən isə artıq ruslar tanklarla daxil olub. Döyüşlər gedir. Kim getmək istəyibsə artıq gedib. Bugün artıq heç yerə getmək mümkün deyil. Bugün səhər tezdən Ali Rada hərbi vəziyyət elan olunması ilə bağlı prezidentin qərarını qəbul etdi. Ruslar hərbi hava limanlarının hamısını vurublar. Yollarda böyük tıxaclar var. Yanacaq doldurma məntəqələrində kilometrlərlə növbələr var. Kim hara gedə bildirə, gedir. Xarkovun mərkəzində hələ də bir problem yoxdur. Ukrayna-Azərbaycan Dostluq Cəmiyyətinin sədri qeyd edib ki, ilk öncə Xarkovdan 50 kilometr kənarda olan hərbi aerodrom və 2 hərbi hissə vurulub. Xarkovda 50 minə qədər azərbaycanlı yaşayır. Xarkov Ukraynada azərbaycanlıların ən çox yaşadığı bölgədir. Hələ ki Xarkovda azərbaycanlılar arasında itki yoxdur. Xarkovda vəziyyət çətin, çox çətindir. Ömərov qeyd edib ki, şəhərdə ictimai nəqliyyat işləyir. Metrolar pulsuz olaraq fəaliyyət göstərir. Kiməsə nəsə kömək etmək artıq mümkün deyil. Hava limanları bağlıdır. Yollar da tam tıxaclı. Yerli cəmaət qaçmağa çalışır. Mobil rabitə işləyir. Televiziyalar fəaliyyət göstərir. Ərzaq mağazalarında çox böyük növbələr var. Dünənə qədər mağazalarda heç bir problem yoxdur. İndi isə mağazaların qarşısında çox böyük növbələr var. Çörək çatışmazlığı var. Yanacaq doldurma məntəqələrində də çox böyük növbələr var. İnsanlar maşınlarla şəhərdən çıxmaq istəyir. İctimai siyasi proseslər və beynəlxalq araşdırmalar mərkəzinin sədri Samir Adgözəlli isə qeyd edib ki, Xarkov mühasirəyə alınır. Demək olar ki, şəhər 60% mühasirəyə alınıb. Yalnız Poltava istiqamətində yol açıldı. Şəhərdə bir xaos hökm sürür. Şəhər administrasiyasından bir nəfər belə yoxdur. Bizdə olan məlumata görə də azərbaycanlılar arasında hələ itki yoxdur. Xarkovda azərbaycanlı tələbələr var. Onlara da evdə qalmaq, artilleriya zərbələri zamanı isə zirzəmlərə, bunkerlərə düşmək tövsiyə olunub.